Alışveriş ediyorsunuz. Yani. Kıymetlerle makul ise şikayetiniz var. Yok öyle bir şikayetim yoktu. Yani diyelim bayram mangalak biraz ucuz idindi, biraz pahalaşıp. Neye esasen sizce? Niye kaldırırlar kıymetleri? Ne bileyim vallahi bilmiyorum. Her şey kıymeti kalkır. Yağdı, bütün produkların kıymeti kalkır. Biz sərf ile bir maaşla şeyin kıymetlerin uygunlaşmağı, kalkmağı. Tez mi kıymet artımının fərqini görürsün? Öyle. Elə bir üç gündən bir giyirsən, nə sağlıksan, baxsan bugün bu qiymətədir, səhərdə başqa qiymətədir. Günü gündən qiymətlər qalxır. İndimlərdən yararlanırım çox vaxtı. Aylıq bazarlıqlar olanda təxmini büdcə nə qədər ayrılır mağazaya? Ümumiyyətlə, mağazalarla bir yerdə 500 manat. Məndə hər şey siyahından nəzarətdədir. 50 manat aşağı, yuxarı, belə. Bəs soruşmaq olar, ailəniz neçə üzvü var? 5, 6. Nəbə. Alışverişə gedəndə qiymətlər sizi nə dərəcədə qəbul edir? Qorxudur rəsmən. Yəni ki, belə olmaz. Bu qədər qiymət artır. İnsanların maaşları, cüzi miqdarda maaşları artırırlar. Amma qiymətləri, yəni, fantastik dərəcədə artırırlar. Bəs, məsələn, marketlərdə tez-tez mi bu qiymət fərqlərinə şahid olursunuz? Bəli, tez-tez oluruq. Endirmə qoyurlar, qoyurlar endirimli mallar. Amma elə endirimli mallar, necə deyim, öz əvvəlki qiymətləri olub. İndi qaldırıblar yalanları, güya endirmə salırlar. Aldığım pensiya ilə dərmanlarıma çatır, heç bazarlığa çatmır. Süni qiymət artımları ilə bağlı nə demək istəyirsiniz? Ay, onu artıranları min dəfə söyürəm, qarğıyıram. İşte, baxalıq, alıb, baş alıb gedir bizim nə deyim. Az alırıq, düzdür maaş, banə edir. Təxmini bir aylıq bazarlıq nə qədər olur? 800, 1000 manat. Sadəcə ərzaqlara gedən pul? Bəli. Çox külfət yax evdə. Boş qalan torbaqlar əkilsə, say çoxalsa, artım çoxalacaq, qiymət aşağı düşəcək. Qıtlıq yarandırsa qiymət qalxır. Məsələn, gedirsən bazara, bazarda pomidor azdır. Bu təbii halda bunu həmişə yaşanır. Pomidor azdır, qiymət qalxır. Belə ki, pomidor çoxalır bazarda, sezon gəlir çoxalır, qiymət düşür. Vətəndaşlar gündən günə artan qiymətdən şikayət edirlər. Demək olar ki, Azərbaycanda əhalinin hər üç nəfərindən biri inflyasiyanın səbəbini sahibkarlar tərəfindən qiymətlərin süni surətdə artırılmasında görürlər. Mövzunun aktuallığını nəzərə alan Sosial Tədqiqatlar Mərkəzi vətəndaşlar arasında son bir ildə qiymət artımları ilə bağlı blitz sorğu keçirib. Sorğuda mövqelərin ən çox üst-üstə düşdüyü əsas və vacib səbəb kimi Rusiya-Ukrayna münaqişəsi, eləcə də sahibkarlar və satıcıların qiymətləri süni olaraq artırması kimi dəyərləndiriblər. Digər sorğu iştirakçıları isə qiymət artımının səbəbini dünyadakı iqtisadi-siyasi vəziyyətdə görürlər. Biz də TV müsavat olaraq mövzu ilə bağlı millət vəkili Vüqar Bayramovla danışdıq. O, süni qiymət artımlarının daha çox bayram ərəfələrində müşahidə edildiyini bildirdi. Gözlənir ki, Novruz bayram ərəfəsində də bazarda belə problemlər, süni şəkildə qiymətlərin artması müşahidə edilə bilər. Və təbii ki, 2022-ci ildə Azərbaycan istehlak bazarının qiymətlərinin daha çox artmasının əsas səbəbi İdxal inflyasiyası oldu. Çünki idxal inflyasiyası birbaşa idxal edilən məhsulların qiymətlərində artımlarla müşahidə olundu. Və bu baxımdan biz rəsmi statistikada qiymətlərin 14, ərzaq məhsulları üzrə isə təxminən 20%-ə yaxın artmasını müşahidə etdik. Alıcılarla yanaşı satıcıların da rəyi maraqlı olardı. Görək, onlar alıcıların qiymətlərlə bağlı şikayətləri barədə nə düşünürlər? Mandarin 1 manat. Portakal 1 manat 50 qəpik, kənd məhsullarında qiymət normal bir qiymətdir. Bu qədər də bahalı bir qiymət deyil. Kəndçinin məhsulu biraz da ucuzdur, kəndçinin məhsulunda artım yoxdur. Normalda kənd məhsullarının qiymətləri daha bahalı olur deyirlər. Həmişə elə olmalıdır, ancaq kəndçinin məhsulu, ancaq biz də ən ucuzu kənd məhsullarını satırıq. Baha da satanda almırlar. Ekspert deyir ki, süni qiymət artımları istiqamətində monitoring və nəzarətin daha da gücləndirilməsinə ehtiyac var. Düşünürəm ki, bu istiqamətdə monitorinqlərin və nəzarətin daha da gücləndirilməsinə ehtiyac var. Çünki 2023-cü ildə sosial paket genişləndiriləcək, artıq minimum əmək haqqı artırılıb, pensiya artımları reallaşacaq. Bu da təbii ki, bazara daha çox vəsaitin daxil olmasına gətirib çıxaracaq.
Son olarak qeyd edelim ki, makroiqtisadi sabitliyin möhkəmləndirilməsini önemli meselelerden biri kimi değerlendiren ölkə prezidenti İlham Əliyev dəfələrlə çıxışlarında süni qiymət artımına yol verilməməli olduğunun vacibliyini vurğulayıb. Ümid edirik ki, vəziyyətə daha ciddi nəzarət olar və alıcıların süni qiymət artımları ilə bağlı şikayetleri də azalar.